Xaçmaz rayonunda 5 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Gəndob yalama yolunun Xaçmaz ərazisindən keçən hissəsində rayonun Hülövlü kəndində qeydə alıb. Mikroavtobusun yol kənarında dayanan avtomobilə çırpılması nəticəsində 5 nəfər Niftiyevə Şəbikə Ələkbər qızı, Quliyevə Sənəm Hacıbalı qızı, Cavadova Xədicə Ramazan qızı, Ağayev Nadir Şahalıoğlu və Həmidova Zemfira Sərxan qızı müxtəlif bədən xəsarətləri alıblar. Onlar Xaçmaz Mərkəz rayon xəstəxanasına yerləşdirilib. Yaralardan 3 nəfər ikinci tibbi yardımdan sonra ambulator müalicəyə göndərilib. 2 nəfərin müalicəsi isə xəstəxanada davam etdirilir. Hazırda faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Emin Kərimov, Səs TV, Xaçmaz.